Elhamdülillah ve salatu ve selamu ala Resulillahi emma ba'd. İmam Tirmizi'nin Sünen'inde revayet ettiği ve Şeyh Albani'nin de sahihleştirdiği bir hadiste Peygamber sallallahu aleyhi ve sellem bizlere haber vermişti ki kıyamet günü her bir insan ömrü barasında ilmi, malı ve bedeni barasında mütlak sorgusal olunacak. Ömrü barasında sorgusal olunacak, yani ömrünü necə keçirib? İlmi barasında sorgusal olunacak, yani ilmi ile əməl edib mi? Malı barasında sorgusal olunacak, yani malını necə elde edib ve harda xərcləyib? Ve bədəni barasında sorgusal olunacak, yani o bədənini necə və harada sərf edib. Və İmam Hakimin Müstədrəkində rəvayət etdiyi və Şeyh Əlbəninin Sahihul Cəmidə səhihləşdirdiyi başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, beş şey gəlməmişdən öncə beş şeyin qədrini bilin. Qocalıq gəlməmişdən qabaq gəncliyin, xəstəlik gəlməmişdən qabaq sağlamlığın, kasıblıq gəlməmişdən qabaq zənginliyin, məşğuliyyət gəlməmişdən qabaq boş vaxtın və ölüm gəlməmişdən qabaq həyatın qədrini bilin. Bəli, həqiqətən də malını zay edən insan səfihdir. Amma vaxtını zay edən insan isə ondan da səfihdir. Çünki itirilmiş mal nə vaxt isə geri qayda bilər, amma itirilmiş vaxt isə heç vaxt geri qayıtmır. Elə isə vaxtının qədir qiymətini bil və ən azından malva qarşı xəsis olduğun qədər heç olmazsa vaxtıva qarşı da xəsis ol. Və bil ki, vaxt sənin ömründür. Və sən və sənin ömrün bu vaxtdan ibarətdir. Elə isə öz ömrünün qədrini və qiymətini bil. Necə ki, tabiinlərdən Həsən Əl-Basri, rahimahullah, deyərdi ki, Yəbni Ədəm, innəmə əntə əyyəm, kulləmə zəhəbə yevmun, zəhəbə ba'duk. Ey Adəm evladı, sən yalnız günlərsən. Yəni, sən insan olaraq yalnız günlərdən ibarətsən. Hər dəfəsində bir gün getdikdə səndən bir cüz gedir. Və tabiinlərdən Ömər İbn Əbdülaziz, rahimahullah deyərdi ki, Yəbni Ədəm, Əl-leylu və nəhər yəmələni fiyik, fəəməl fiyhimə. Gece gündüz sənin üzərində işləyir. Yəni, üzərindən gecə gündüz keçir, vaxtın, ömrün gedir. Gecə gündüz sənin üzərində işləyir, fəəməl fiyhimə. Sən də onların üzərində işlə. Yəni, çalış, boş oturma və o gecələrvin və gündüzlərvin qədrini bil. Fikir verin. Məgər bu ümmət, çox demirəm, televizorda baxdığı o boş, mənasız, faydasız şeylərə o ayırdığı vaxtını Quran və sünnətə ayırsaydı, məgər bugün bu ümmət bu halda olardı? O səbəbdən sələflər daimə deyərdilər ki, İzə əradda ən tərifə dinən racul, fənzur ilə lisəni. Əgər bir kişinin dinini, yəni bir insanın imanını bilmək istəyirsənsə, o zaman onun dilinə bax. Onu danışdır, onun imanını biləcəksən. Çünki dil insanın qəlbinin aynasıdır və kişi öz dilinin arxasında gizlənir. Necə ki, sələflərdən biri deyərdi ki, əgər bir qardaşının halını, onun imanını
qəlbini bilmək istəyirsənsə onu qəzəbləndir və sonra onun yanına birini göndər ki ondan sənin barəndə soruşsun. Və onda gör onun dilindən sənin barəndə nələr çıxacaq. O səbəbdən sələflər belə deyərdilər. Deyərdilər ki, əgər bir kişinin dinini bilmək istəyirsənsə, onun dilinə bax. Və izə əradə ən ta'rifə aqlən rəcul, fanzur ilə vaqdi. Və əgər bir kişinin, bir insanın ağlını, ağlı səviyyəsini bilmək istəyirsənsə, onda onun vaxtına bax. Bax onun vaxtına, gör o həyatını harada və necə keçirir. O zaman onun ağlı səviyyəsinə tanış olarsan. Və son olaraq, İbnül Qeyyim Rahiməhullahın Əl-Fəvaid adlı kitabında dediyi bir söz ilə sözümü bitirmək istəyirəm. İbnül Qeyyim Rahiməhullah deyir ki, İdaətul vaqt əşəddü minəl məvt. Lənnə idaətəl vaqt təqtəukə anilləhi və dəril əxirə və l-məvtə yəqtəukə anil dünyə və əhlihə. Buyurur ki, vaxtı zayi etmək ölümdən də şiddətlidir. Çünki vaxtı zayi etməyin səni Allahdan, Allaha aparan yoldan və axirət yurdundan ayırır. Ölüm isə səni yalnız və yalnız dünyadan və onun əhlindən ayırır. Doğrusunu Allah bilir və sallallahu alə Muhammed və alə alihi və səhbihi və səlləm. İxlasla.com saytı tərəfindən təqdim olundu.